Prezident Müzəffər Ali Başkomandan İlham Əliyevin 1-ci xanım Mehriban Əliyeva ilə birgə işğaldan azad olunmuş Füzuli və Cəbrayıl rayonlarına səfər etməsi, Cəbrayıl və Füzuli şəhərlərində Xudafərin körpüsündə Azərbaycan bayrağının qalxması mühüm siyasi mesaj, tarixi məqam oldu. Prezident İlham Əliyevin işğaldan azad edilmiş ərazilərə səfəri qələbənin rəsmiləşdirilməsi demək oldu. Siyasi, diplomatik və hərbi müstəvilərdə düşmən üzərində üstünlük qazanmış Prezident İlham Əliyevin bu səfəri Qalib xalqın Müzəffər Ali Başkomandanının səfəri kimi tarixə düşdü. Azərbaycan xalqına qələbə duyğuları yaşadan Müzəffər Ali Başkomandan 44 günlük əks həmlə əməliyyatları zamanı özünün misilsiz diplomatik hərbi fəaliyyəti ilə bir daha xalqın yanında olduğunu nümayiş etdirdi. Qalibiyyətlə dolu döyüş əməliyyatlarının aparıldığı günlərdə Azərbaycan Prezidenti Ali Başkomandan İlham Əliyevə ardıcıl olaraq müxtəlif mənbələrdən, ünvanlardan təzyiqlər, təhdidlər olurdu. Sifarişlər, mesajlar göndərilirdi. Lakin ölkəmizin başçısının qoyduğu qəti tələblər bundan ibarət idi ki, mənfur düşmən şərtlərimizi qəbul etməlidir. Ərazilərimizi qeyd şərtsiz tərk etmələri üçün dəqiq cədvəl göstərməlidir. Şuşa şəhərinin və sonrakı gün 70-dən çox kəndin, 2 qəsəbənin, strateji yüksəkliklərin işğaldan azad edilməsi ilə Ermənistan hərbi xuntası Azərbaycanın Ali Başkomandanının rayonlarımızın boşaldılması ilə bağlı irəli sürdüyü şərtlərə razılaşmağa məcbur edildi. Beləliklə, Azərbaycanın ərazi bütövlüyü danışıqlar mövzusuna çevrilmədi. Ölkəmizin ərazi bütövlüyü bərpa edildi. İşğalçılar işğal edilmiş torpaqlardan qovuldular. Bununla da Azərbaycan ərazisində 2-ci erməni dövlətinin yaradılmasına imkan verilmədi. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Füzuli rayonunda əhali ilə keçirdiyi görüşdə dediyi kimi, heç bir status haqqında söhbət gedə bilməz. Vahid Azərbaycan dövləti var. Çox millətli, çox konvensiyalı, mütərəqqi Azərbaycan dövləti var. Ali Başkomandan işğaldan azad olunmuş Cəbrayıl şəhərinə səfəri zamanı vəhşi düşmən tərəfindən dağıdılmış yaşayış məskənlərimizi yenidən bərpa edəcəyimizi bildirdi. Azərbaycan xalqı bir daha öz böyüklüyünü göstərəcək. Bir daha bütün dünyaya sübut edəcək ki, biz böyük xalq. Biz qayıtmışıq, vuruşa vuruşa qayıtmışıq. Heç kim bizə bu torpaqları bağışlamayıb. Heç bir beynəlxalq təşkilat təcavüzkara təzyiq göstərməyib. Heç kim onlardan tələb etməyib ki, BMT Təhlükəsizlik Şurasının qətnamələrini icra etsin. Sadəcə olaraq nə hərb, nə sülh, hər şeyi dondurulmuş vəziyyətdə saxlamaq, işğalı əbədiləşdirmək, bizim tarixi torpaqlarımızın tarixi irsini silmək, torpaqlarımızı erməniləşdirmək, şəhərlərimizə, kəndlərimizə eybəcər erməni adları vermək və bu məsələni Azərbaycan xalqının yaddaşından silmək idi onların məqsədi. Amma səhv etdilər. Dəfələrlə demişəm ki, biz bu işğalla heç vaxt barışmayacağıq. Hər bir Cəbrayılı bir arzu ilə yaşayırdı ki, öz dədə-baba torpağına qayıtsın deyə dövlətimizin başçısı qeyd edib. Haqq ədalətin zəfər çaldığını vurğulayan Azərbaycan prezidenti deyib, Müzəffər Azərbaycan ordusu zəfər çaldı, düşmənin beli qırıldı, düşmən torpaqlarımızdan qovuldu, Azərbaycan bayrağı işğaldan azad edilmiş torpaqlarda qaldırıldı və əbədi dalğalanacaq. Dövlət başçısının sərəncamı ilə 101,5 kilometrlik Əhmədbəyli, Füzuli, Şuşa avtomobil yolunun layihələndirilməsi və tikintisi üçün 50 milyon manat vəsaitin ayrılması da mühüm tarixi hadisədir. Bu, işğaldan azad olunmuş ərazilərimizin abadlaşdırılması, yenidən qurulması istiqamətində ilk böyük layihədir. Bu sərəncam qarşıdakı müddət ərzində görüləcək irmiqyaslı işlərin, layihələrin başlanğıcı oldu. Bu qərar Prezident İlham Əliyevin bütün tarixi torpaqlarımızda bərpa işlərinin aparılması üçün əzminin, qətiyyətinin, siyasi iradəsinin sübutu oldu.